Bir dəfə axşam çağı qoca bir kəndli kasıb daxmasının qarşısında oturub sərin havadan zövq alırdı. Onun kasıb daxmasının qarşısında kəndi aparan bir yol var idi. Həmin yolla bir adam keçirdi. Yaşlı kişini gördükdə ürəyində dedi: "Sən Allah bir bu qocaya bax. Əməlli başı tənbəlin birisidir. Nə vaxt burdan keçirəm evinin qabağında oturub boş bekar." Bu adam keçib getdikdən bir müddət sonra başqa bir adam gəldi. Qocanı görər görməz ürəyində dedi: "Sən bir bu qoca kaftarın üzünə bax. Allah bilir oturub burada cəmaatın qız gəlininə baxır. Bu cür şorgöz kişiləri görəndə lap ürəyim partlayır." Bir müddət sonra isə başqa bir insan oradan keçdi. Qoca kişini görəndə dedi: "Əcəb zəhmətkeş qocadır. Yəqin bütün günü ağır zəhmətlə iş görüb. İndi isə oturub dincini alır. Məsələ burasındadır ki, biz o qoca kəndlinin kim olduğunu bilə bilmərik. Amma o qoca kişi barəsində söz deyən adamların kimliyini daha aydın təyin etmək olar. Çünki adətən onu bunu tənbəllikdə günahlandıran insanların çoxu elə özləri tənbəl olurlar. Və yaxud onu bunu şorgözlükdə ittiham edənlərin çoxu elə daxillərində bu xisləti gizlədirlər. Zəhmətkeş insanlar isə digər insanları da zəhmətkeş və faydalı görməyə çalışırlar. Ona görə də siz insanların necə bir xarakterdə olmasını onların danışığından tuta bilərsiniz. Baxın görün, onlar digər insanları necə qiymətləndirirlər. Əgər o insanlar ki, başqalarını yalançı, murdar, əxlaqsız və bu qəbil adlandırırsa, o insanların özündə də problem olur. Amma siz görməzsiniz ki, yaxşı insanlar ətraf haqqında pis danışsınlar. Daxillərində gözəllik olduğu üçün onlar ətrafda gözəllik görməyə çalışır.